Ayağasından baktıdı, yuvanma dur ayağasından baktıdı, yuvanma dur ayağasından baktıdı, yuvanma dur ayağasından baktıdı, yuvanma dur ayağasından baktıdı. Ben tebim geldi hemşe söz deyirəm ben, yaxşı söz deyəni istəyirəm ben. Hemşe məhəbbət bizi bəsləyirlər, şair meydanlara səsləyirlər, xiridarlar değişmək istəyirlər, meyxananın toz tozana vaxtıdır, meyxananın toz tozana vaxtıdır. Durub, bunlar çaydan içib boğaz yaşladı, sonra durub rəqiblərin daşladı, tərif bitdi, değişmələr başladı, cənublu hakimin qoçaq vaxtıdır, cənublu hakimin qoçaq vaxtıdır. Dər yedişib dağa çağırırsan bizi, sola nədir ki, sağa çağırırsan bizi, Bakıya tərəf bağa çağırırsan bizi. İlqar bu gün toya giyir balasına. Qonaq nədir? Keyfi damal vaxtıdır. Qonaq nədir? Keyfi damal vaxtıdır. Qonaqa tərpənəsən. Ha, nə getirirsən və halına deyirsən. Düşünmə sözlər bu halına deyirsən. Düşünmə sözlər bu halına deyirsən. Utanmıyırsan meyxana deyirsən. Döyüş başlayıb, Qarabağ vaxtıdır. Döyüş başlayıb, Qarabağ vaxtıdır. Hər deyəndə qərdim nə qədər bu təbriz. Yaxşıdırsə xoşuma gələr bu təbriz. Mənim yaşımda düzələr bu təbriz. Bu elbinin sənətdə var hər şeyi, bu günə qədər vardı bəhbi taliyi. Sula verirəm, cavab verər kəbləyi. Araz durur ayağa, uşaq baxdı. Araz durur ayağa, uşaq baxdı. Sənətkar da sənətə qoyar izləri, meyxan yayar əlimli gözləri. Cənublu hakim desin öz sözləri, masallı Təbrizin qabaq vaxtıdır. Masallı Təbrizin qabaq vaxtıdır. Ola bilər ki, səndə savad bir azdır, məndə dərin, amma səndə dayazdır. Altı dənə tanış mağısı yazdır. Hakimə herkəsin dayaq vaxtıdır. Hakimə herkəsin dayaq vaxtıdır. Hava biraz istidir, keçim sərinə mən. Hələ bunlar ilə getmirəm dərinə mən. Getsin də qataram bir-birinə mən. Divara yapışdırım, suval vaxtıdır. Divara yapışdırım, suval vaxtıdır. Bu sən durursun, bak deyirsən buna. Bu sən durursun, bak deyirsən buna. Getməyəcək sınav deyirsən buna. Elbin düşün uşaq deyirsən buna. Bağlayayım, savanların rengin sözlə darlayayım. Mən cavab verirəm ki, bunları bağlayayım.
Bakıda izan olun meyhana. İndi səcəm oldu ocaq vaxtıdır. İndi səcəm oldu ocaq vaxtıdır. Kardeşin dostu tanışa çıxmışsan Erxan. Mənə qatma qarşı çıxmışsan Erxan. Sən arazla yarışa çıxmışsan Erxan. Bakın da boşdur yanacaq vaxtıdır. Bakın da boşdur yanacaq vaxtıdır. Ha Bakı bu meyhanın şahı oldu. Elxan sözlərlə izahı oldu. Başı yedən birdən dahi oldu. Yetimlər sündəsə sonra vaxtıdır. Yetimlər sündəsə sonra vaxtıdır. Hakim öz sözün gecə gündüz deyir. Yaxşı fikirlər elə Təbriz deyir. Üzvü sağ olmayıb bu söz deyir. Təbində qaynayan bulaq vaxtıdır. Təbində qaynayan bulaq vaxtıdır. Həmən də var da ayırıqdım ənənə. Mənim başımın işin ağradır sənə. Kesən başda kəllə vırcıyam sənə. Sən də götür əşi daraq vaxtıdır. Sən də götürmüsən daraq vaxtıdır. Harda olmuşamsa mənə yarsınız. Seydən şah hakim ilə varsınız. Bastara da güclü dünyalarsınız. Meyxanaya alsın bulaq vaxtıdır. Meyxanaya alsın bulaq vaxtıdır. Başı dediyim xətrimə söz deyərsiz. Mənim qətri ölü olurum deyil. Əyərsiz. Mən bilmər. Birdən bilmər söz. Ha söyü söyərsiz. Baş. Oyan vaxtıdır. Olmamışam Qasım, oyun çıxarmışam. Yutuba bax onu Hasan oyun çıxarmışam. Vüqarın aydının hələ sabahdır. Vüqarın aydının hələ sabahdır. Biz onlara söyləmişik əhsəni. Onlara hamı söyləyibdir əhsəni. Hakim öz sözün ki deyir mədəni. Gör hələ kim yetişdirimdir məni. Partladır bizim ittifaq vaxtıdır. Partladır bizim ittifaq vaxtıdır. Hə canım qurban rüfət kimi qardaşa. Görüm onun ayağı deyməsin daşa. Sən vat cavanları salma. Şakalar vardı. Tabi gittim abi. Sen de Rüfet çabanları sal başa. Her eskide üç dört şapalar vardı. Her eskide üç dört şapalar vardı. Elhan kalma sözlerinden marazı. Sen bilirsen var arazın avazı. Hele değilsen bağlayanam avazı. Bestik yol duyursan yar vardı. Bestik yol duyursan yar vardı. Her yakşı meyhanalar yatır hakime. Ben kaçıran bunlar satır hakime. Tebrize bak sözler atır hakime. Bunun neyle kaldı kısa vaktidir. Bunun neyle kaldı kısa vaktidir. Meyhananın toz tozana vaktidir. Canım kurban süsün kimi kardeşe. Ben bu meyhananı seçmişem peşe. Ben bu meyhananı seçmişem peşe. Köne kişileri var olsun her meşe. Tesadüf edecek ki sonra vaktidir. Tesadüf edecek ki sonra vaktidir. Tebrizi ilhamımızı parlayardı. Tutardı reklamımızı parlayardı. Zaman vakti hamımızı parlayardı. Bozadı değmiyin yatalar vaktidir. Qazilərin İlqar kimin hesabına azad olundu Qarabağ vaxtıdır. Azad olundu Qarabağ vaxtıdır. Meyxananın toz-tozana vaxtıdır. Ayağa durur aləmi yəqin çatar. İnanmıram rahibə lakin çatar. Ayağa durur aləmi yəqin batar. İnanmıram rahibə lakin çatar. İnanmıram rahibə lakin çatar. Kim ki əgər rahibə böhtan atar. Onu vurar amav yana haq vaxtıdır. Pensiya alacaq vaxtıdır. Ona özüm pensiya alacaq vaxtıdır. Dostum pensiya alacaq vaxtıdır. Ölüb öldürməyə, ölüb baxanın gözündəki sürməyə. Burnuş vurum sonra düşündürməyə. Burnuş vurum sonra da düşündürməyə. Məncə yaxşısın yaşamaq vaxtıdır. Məncə yaxşısın yaşamaq vaxtıdır. Ha, araz dillə sonra da dilləncinə. Araz dillə sonra da dilləncinə. Öyrədirəm mən sənət öyrəncinə. Rüfət yaşın keçibdi evləncinə. Bircə dənə olsun. Uşaq vaxtıdır, bircə dənə olsun uşaq vaxtıdır.
səriyatqadan Qoy ürəyində yıxsın səriyatqadan Bəs keçirəm ona bu lafan yatqadan Sən Allah ez ruska varaq vaxtıdır Sən Allah ez ruska varaq Sənin sözlərin açmıyır eynimi Çoxlamısan hafizəmin zeynimi Mən çevirmə bu talış beynimi Ağzıma qoyaram şapalar vaxtıdır Qoyaram ağzıma şapalar vaxtıdır Şamsımakta dil çıkmıyor Zaman kardeşim gelinin çıkmıyor Eşine toy keyfi damar baktı Eşine toy keyfi damar baktı İzazə versiz səkər, mən tutaram qafiyə Qafiyə verirəm sizə oynaqda nə istəyirsiz Bizə yaxınlaşın bu yığıncaqda nə istəyirsiz Qafiyə verirəm sizə oynaqda nə istəyirsiz Bizə yaxınlaşın bu yığıncaqda nə istəyirsiz Qafiyə verdim sizə oynaqda nə istəyirsiz Qafiyə verdim sizə oynaqda nə istəyirsiz Bizə yaxınlaşın bu yığıncaqda nə istəyirsiz Haq sözünü elə düşünmə, nahaq eləyər qardaşım Narahat olma şəhəri sizin qonaq eləyər qardaşım Elxan həkim xırdalanda bağda nə istəyirsiniz? Elxan həkim xırdalanda bağda nə istəyirsiniz? Bizə də yaxınlaşın yığıncaqda nə istəyirsiniz? Yaxınlaşın bunlara yığıncaqda nə istəyirsiniz? Qafiyə verirəm sizə oynaqda nə istəyirsiniz? Sakinə meydana deyənə başa mikrofon olmaz Sənə kimi ritim olmaz, səndə bir gün ton olmaz Kaşliklər də bunu deyir ki, solda alman olmaz Gəlin cəhənnəm olun da sağda nə istəyirsin Cəhənnəm olun eyliyin, sağda nə istəyirsin Gəlin eyliyin, qardaş olun, sağda nə istəyirsin Rus qafiyə istəyib, xiridarlar gözləri Diqqət rüz, mən bilirəm, mən dediyim sözləri Şairə lazımlı olan nə varsa təbrizləri İstedad da ədəb də əxlaq da nə istəyirsiniz İstedad da ədəb də əxlaq da nə istəyirsiniz Ay, qarız qədər söz yiyərəm səninlə yavaş yavaş Mən üçün pərdi yoxdur, o birisi başdı ya bu baş Mən üçün pərdi yoxdur, o birisi başdı ya bu baş Oturun burdan, oturun siz solda deyirsiniz ki, vermirlər Durun ayağa, bu cür düyün zaman versin şabaş Yetim oturalım, yetim oturup oturacaq, oturup Ay, şalhım, siz yetim oturacaq, sen ne istəyirsiniz? Ha, zaman yetim oturup oturacaq, da ne istəyirsiniz? Siz ay yetim oturup oturacaq, da ne istəyirsiniz? Ha, şalhım, mənəm, bu yadam ol, kərsə digirlər Para, mən özüm zəldirəm Tamam sənətdə dəftərsə deyirlər sizə Şah özüməm, bu yadam o kərsə deyirlər sizə Meyxanamın qartalıyam sənsə deyirlər sizə Düşünəcəqda qurdalanın dağda nə istəyirsiniz? Düşünəcəqda qurdalanın dağda nə istəyirsiniz? Mən kimilə söz dedim, sayaq vermədim mənə Ola bilər ki, söz ilə maraq vermədim mənə Söhbətini dinləmədim, maraq vermədim mənə Elxan xeyr ola ki, maraq vermədim mənə Mikrofonu Elxan durub qahaq vermədim mənə Son tərəfdə mən deyirəm, salda nə istəyirsiniz? Son tərəflə mən deyirəm, salda nə istəyirsiniz? Hə, mehman bir dənə zəng elədi, harda könüllü getdi Kimin ki getmək fikri var da könüllü getdi Muharibə başladı, İlqar da könüllü getdi Söylədi düşmanlara torpaqda nə istəyirsiniz? Söylədi düşmanlara torpaqda nə istəyirsiniz? Hə, süslü salın, məclisi meydana maraq gəlmişsiniz Çox sağ olun, alnı açıb gəlin, uzaq gəlmişsiniz Süs kəsib oğlanın qapısı döyüb qonaq gəlmişsiniz Yumurtadan başqa nə var yağda nə istəyirsiniz? Yumurtadan başqa nə var yağda nə istəyirsiniz? Arada mən də söyləyirəm, diqqət edək Arada mən də söyləyirəm, diqqət edək əvvələ Şeiriyyatda adım düşər lazım olan cədvələ Astarıya qonaq gəlib məclisə aldım ələ Kərbəlayı gəlir dağda dağda nə istəyirsiniz? Kərbəlayı gəlir dağda dağda nə istəyirsiniz? Həkim gəlir Həkim ki hörmət eyləmir, o şəxsə hörmət olmaz Sən də deyərsən sözümü, burası da dəhşət olmaz Hər nə qədər ki burdayam, dalımca söhbət olmaz Özümdən soruş
soruşum mənim ağda nə istəyirsən? Özümdən soruşum mənim ağda nə istəyirsən? Elxan deyir o birisi oradan nə üçün çaşıbdı? Maşallah İlqar gözəl məclisizin başımdı. Nə istəsən vardı Qafqazalda, nə istəyirsən? Nə istəsən vardı Qafqazalda, nə istəyirsən? Yalandan deyir baxmayın, pis demir üzündən. Mənimlə Meyxan nə deyir burada hələ üzündən. Kərbəlayı baxmayasız çox daşır özündən. Kərbəlayı baxmayasız çox daşır özündən. Saxlamışam mən onu danlarda nə istəyirsiniz? Saxlamışam mən yenə danlarda nə istəyirsiniz? Araz səni çox sevirəm, ürəkdə vardır yerin. Hasan yaxşı söz demirsən, mən demişəm aferin. Bəhir qafiyə oldu, burada fikirləşir sizlərin. Araz hər nə deyirsiniz, siz arda nə istəyirsiniz? Araz hər nə deyirsiniz, siz arda nə istəyirsiniz? Mən baxıram o birisində, sonra o biri təbrizə. Görüm siz kimi meyxanaçıları gəlməsin gözə. Rüfətin neyi vardırsa gidişdirim dürsüzə. Bir daha üzüyü qalıbdır barmağda, nə istəyirsiniz? Bir daha üzüyü qalıbdır barmağda, nə istəyirsiniz? Qafiyə verirəm sizə oynaqda, nə istəyirsiniz? Altyazı M.K.
ağaçta yarpağda ne istiyorsunuz? Köyde yerde ağaçta yarpağda ne istiyorsunuz? Bu haqda ne istiyorsunuz? Açıqlamasın. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.